Ev Avtosatış səhifəsinin əziz və dəyərli izləyiciləri, hər vaxtınız xeyir bir daha. Sizlərə 2008-ci ilin 3 motor BMW E60 gövdəsini təqdim edirəm. İlk öncə onu qeyd edim ki, barter qəti olaraq yoxdur, yalnız nəqd satışı və kreditinə köməklik göstərə bilərik. Avtomobilimizin ili bir daha qeyd edirəm. 2008 3 motor, avtomat коробка, 281 min orijinal probeg, kosmetika tam olaraq qaydasındadır. Avtomobilin salonu sizləri tanış edək. Gördüyünüz kimi salonda heç bir cırıq, söküyü yoxdur. Elektron oturacaqlar. Arxa salondan da sizləri tanış edək. Deməli, əzizlərimiz, lük, kondisioner, peç, hər bir şey işləkdir. Siden qızdırıcısına kimi işləkdir. Salonu bu hissədən də sizlərə ətraflı təqdim edək. Gördüyünüz kimi salonda heç bir cırıq, söküyü yoxdur. Kuzovda bir daha qeyd edirəm, qəti olaraq udarı yoxdur. Gördüyünüz kimi ön salon tam olaraq qaydasındadır. Avtomobilimizin qiyməti cəmi 14.900 manat. Kimə maraqlıdırsa, səhifəmizdə qeyd olunan nömrə ilə əlaqə saxlaya bilər. Bizi izləməyi unutmayın.